Niderlanda keçirilməsi planlaşdırılan 9-cu Beynəlxalq Avropa Qızlar Riyaziyyat Olimpiyadası COVID-19 pandemiyası ilə əlaqədar virtual şəkildə təşkil olunub. Məktəblərimiz bu mötəbər bilik yarışında 3 bürünc medal qazanıb. Onları sizinlə əməkdaşımız Samirə İbrahim qızı tanış edəcək. Aysun, Fidan, Zəhra. Olimpiyadada bürünc medal qazanmaqlarına sevinsələr də onları məyus edən məqamlar da olub. Yarışmanın virtual keçirilməsi. Yəni koronavirus pandemiyası bir çox sahəyə ziyan vurduğu kimi bu üç məktəblinin də Niderlanda səyahət arzularını puç edib. Amma dünyanın 53 ölkəsindən olimpiyadaya qatılaraq öz bilik və bacarıqlarını sınayan 205 şagird arasından fərqlənmək, bax bu gənc qızları həm qürurlandırıb, həm də özünə inamlarını artırıb. İlk dəfə olmasa belə medala sahib olmaq qızlara heç də asan başa gəlməyib. Sual 4 növ olur, yəni kombinatorka, ədədə nəzəriyyəsi, cəbir, bir də həndəsə. 2 gün ərzində, gündə 3 sual olmaqla 4 saat yarım vaxt ərzində həll olunmalı idi. Bizim bu 4 mövzudan əsas zəif olduğumuz mövzu kombinatorka mövzudur, yəni ehtimal nəzəriyyəsi deyilir. Mən də ən zəif yazdığım bu imtihanda mövzu oydu. Həndəsədə nisbətən yaxşı olmağımız medala məncə aparan əsas amillərdən biri oldu. Son 2 ilə qədər ailəsi ilə birlikdə Meksikada yaşayan Fidan orada da olimpiyadalara qatılıb. Dəfələrlə qızıl, bürünc medala layiq görülüb. Riyaziyyata marağı isə ailədən gəlir. Atam riyaziyyatçıdır. O mənə öyrədirdi. Sonra bura gəldim olimpiyada mərkəzinə daxil oldum. Ora dərslərə gedirdim. Evdə də məşğul olurdum. Qızlar söhbət əsnasında bürünc medalla kifayətlənməyəcəklərini, ölkəmizə qızıl medal qazandıracaqlarına da söz verdilər. Onların bu olimpiyadan qazancı isə təkcə medal, təbrik, təşəkkür yox, həm də yaxın gələcəkdə istədikləri ixtisas üzrə universitetə imtahansız qəbul olmaq olacaq. Samir İbrahim qızı, Famil Acalov, İTV Xəbər.